Hər vaxtınız xeyir. Daha bir həftənin sonuna yaxınlaşırıq, amma problemlərin sonu yoxdur. Hər halda bizə ünvanladığınız məktublar bunu deyir. Ünvanımızı bilsəniz də bir daha xatırlatmağa dəyər. Bakı şəhəri Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Şərtlərimiz də dəyişilməyib. Göndərdiyiniz məktubda ətraflı izahını verdiyiniz problemlə yanaşı, şəxsi məlumatlarınız, ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və telefon nömrəniz göstərilməlidir. Qaynar xəttimiz də xidmətinizdədir. Bu nömrəyə yalnız WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri ətraflı şəkildə izah edərək göndərə bilərsiniz. Müraciətiniz həm mətn, həm də video görüntü formasında ola bilər. Beləliklə başlayırıq. Əvvəlcə bugün izləyəcəyiniz süjetlərlə qısaca tanış olaq. Pambıq subsidiyalarını ala bilməyən bərdəli fermerlər, 30 yaşlı qəzalı binanın uçacağından qorxan sakinlər problemə müraciət edib. Marşrut xətti tələb edən Binəqədi sakinləri. Qubadan olan 17 yaşlı serebral iflic xəstəsi Fidan Məmmədovanın əlillik pensiyası ona məlum olmayan səbəbdən kəsilib. Fidan bu şikayətlə problemə üst tutub. Bölgə müxbirimiz məsələni araşdırıb, şikayətçinin probleminin tezliklə həll olunacağı aydın olub. Xahiş edirəm, artıq dərəcədə məndən də bir cavab gəlsin. Cavab gözləyirəm sizdən. Qubanın Alpan kənd sakini 2003-cü il təvəllüdlü Fidan Məmmədova anadan gəlmə aşağı ətraflarının serebral iflici xəstəliyindən əziyyət çəkir. Yermə qabiliyyəti olmayan yeniyetməyə aylıq 200 manat təqaüd təyin edilib. Lakin ötən il aprel ayında növbəti müayinədən sonra ona ayrılan təqaüd dayandırılıb. Səbəb kimi əlavə müalicə tövsiyə edilib. Əlavə müalicədən sonra yenidən həkim komissiyasından keçən Fidanın səhhətində heç bir dəyişiklik olmadığı təsdiqlənib. Bununla belə ona ayrılan təqaüd hələ də bərpa olunmayıb. Yanvar ayında uşaq nevroloji xəstəxanasında olduq biz. Orada 10 gün uşaq müayinə müalicə olundu. Yəni, təsdiqləndi ki, uşaqda həmin diagnozdur. Uşaq aşağı ətraflarında serebral iflici diagnozdur. Deməli, Qubaranın mərkəzi xəstəxanasının təkrar həkim komissiyasının keçdiyi, bizdə hələ ki, yəni, bu vaxta kimi bu uşağın bir cavab gəlmir ki, bu uşağın yəni, əlilliyi təsdiqlənib, təsdiqlənməyib. Hələ bir cavab ala bilmirik. Raqib Məmmədov deyir ki, serebral iflic xəstəliyinin tam sağalması qeyri-mümkündür. Bu səbəbdən də Fidana ayrılan təqaüdün hansı səbəbdən dayandırılması onlar üçün də maraqlıdır. İndi ailənin yeganə istəyi dövlət tərəfindən Fidana təyin edilən 200 manat təqaüdün bərpa edilməsidir. 15 ildə, yəni ki, biz uşaq nevroloji xəstəxanada da, uşaq bərpa mərkəzində, hətta Mərdəkəndə yerləşən bir bərpa mərkəzi var idi. Orada növbəli şəkildə müayinə, müalicə alıb. Yəni ki, heç bir dəyişiklik yoxdur. Yəni, bunu da bütün səhiyyə bilir ki, uşaq serebral iflicdə yəni ki, tam sağalmaz bir şeydir. İstəyim budur ki, yəni bu uşağın, xahiş edirəm aidiyyəti orqanlardan, bu uşağın işinə diqqətli olsunlar biraz. Yəni ki, bu uşağın işini niyə belə uşağı incitirlər? Mən eybi yoxdur. Amma bu, cənab prezidentimizin bu uşaqlara göstərdiyi gözəl qayğı var, dövlət təminatı var. 17 yaşlı Fidanın pensiya problemi ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 11 nömrəli Tibbi Sosial Ekspert Komissiyasına müraciət etdik. 11 nömrəli Tibbi Sosial Ekspert Komissiyasının sədri Pərviz Məhsumov bildirdi ki, Fidan Məmmədovanın pensiya problemi araşdırılıb və tezliklə bərpası istiqamətində lazımi tədbirlər görüləcək. Binəqədi rayonu Biləcəri qəsəbəsində yerləşən yaşı o qədər də çox olmayan bina qəzalı vəziyyətə düşüb. Binanın sakinləri hər an təhlükə ilə üz-üzə olduqlarını hesab edirlər. Bu səbəbdən də onlar verilişimizə müraciət ünvanlayıblar. Əməkdaşımız həmin binada olub, vəziyyətin nə yerdə olduğunu işıqlandırıb. Qəzalı vəziyyətdə olan binanın dam örtüyü demək olar ki, tamamilə yararsız vəziyyətə düşüb. Bununla yanaşı tikilidə böyük çatlar da əmələ gəlib. Binəqədi rayonu Biləcəri qəsəbəsi Məlik Aslanov küçəsində yerləşən yaşayış binası keçən əsrin 90-cı illərində tikilərək istifadəyə verilsə də, 30 yaşını haqlamamış, gördüyünüz bu vəziyyətə düşüb. 4 blokdan ibarət 5 mərtəbəli yaşayış binasında hazırda 80-ə yaxın ailə yaşayır. 30 ildir biz zülüm ilə yaşamışıq. Özümüz su çəkmişik, özümüz qaz çəkmişik, özümüz şərait yaratmışıq, heç kəs bizlə maraqlanmayıb. Qəzalı vəziyyətdə, çox qəzalı vəziyyətdə, çox. Balaca-balaca körpələr düşürük, biz məcbur onunla düşək, blokdan çıxardıq, bir də gələk çıxardıq yuxarı.
Hamının körpəsi var. Sakinlərin sözlərinə görə yağıntılı hava şəraitində evlərinin divar və tavanlarında nəmişlik yaranır. Bu da azmış kimi binanın zirzəmisinə yığılan su binada yaşayanların işini daha da dözülməz edir. Paneli yoxdur 5-ci mərtəbənin altından lambirin, patolog vurub çıxıb baxacaqsınız. Şəraitimiz çox pisdir. 5-ci mərtəbəyə su daşıyıram. Özüm xəstə, şəkər xəstəliyi. Səhərdən 3 dəfə bloklarda ürəyim pis olub, qavları qoyub, yorulmuşam, qapılar bir-bir 5-ci mərtəbəyə su daşımışam. Uşağa kuxuna deyilən şey mən nədir bilmirəm ki, kuxuna nəyə deyilir. Hamamın qapısını açanda içəri üzr istəyirəm, hamamdan iyi gəlir. Uşağa yatmağa yer yoxdur. Gecə mən saat 8-dən sonra televizoru işlədə bilmərəm, uşaq yatır. Qızım 2-ci sinifə qutar. Mən onlayn dərsə hələ qoşula bilməmişəm. Yer dərdən uşağı hara aparım mən? Ərazidə yaşayanların sözlərinə görə binadakı bəzi ailələr üzləşdikləri təhlükə səbəbindən yaşadıkları evi tərk etmək məcburiyyətində qalıblar. Mən nəvələrimlə yana bunu xərc edib hördürüb sıvatmışam ki, nəvələrim ora tokat bilişər. Bax bura bax. Nəvələrimi mən özümlə düşürürəm, bu yaşımda özümdən çıxardıram. Qonşu ilə mənim evimə söz söhbət düşübdü. Qonşunun oğlu evimin içindən, tualetin hamamın içindən gəlib suyu qırıb töküb yerə. Mən gəlib aparıb polisə vermişəm. İşimiz nə bilim, bu saat mən qapı qonşumla 20 ildir, 27 ildir mən ondan qonşuyam. Mən bu qışda mənim ondan söz söhbətim düşübdü, mən ondan küsülüyəm. Hamısı bizim şərəfsizliyimizin üzündəndir. Mövcud problemlə bağlı Biləcəri qəsəbə bələdiyyəsinə yollandıq. Oradan binanın hazırki vəziyyətindən xəbərdar olduqlarını dedilər. Hal-hazırda şikayətçi olan qaçqınlar qəsəbənin Məlik Əsanov küçəsində yaşayan yarımçıq binada məskunlaşmışdılar. Həmin bina olub 4 salı ev tikmə kombinatının nəzdində sonradan yarımçıq olduğuna görə Əmlak Komitəsinə təhvil verilmişdi. Qaçqınlar məskunlaşdıqdan sonra həmin ərazidə ümumi siyahıya alma aparılıbdır. Evin binanın ümumiyyətlə qəzalı vəziyyətdə olması barədə aidiyyəti qurumlar məlumatladılar və bu istiqamətdə işlərə başlanılacaqdır. Ümid edək ki, sakinlərin səsinə səs verəcək və onları bu təhlükəli vəziyyətdə qoymayacaqlar. Əks halda bu bina haqqında növbəti xəbərimiz onun uçulması ilə bağlı ola bilər. Bərdə rayonu Xəsili kəndinin sakinləri də problemə üz tutanlar arasındadır. Onlar ötən il əkib becərdikləri pambığa görə subsidiyanı ala bilməyiblər. Amma deyəsən, nəhayət ki, problemləri həll olunacaq. Hər halda Bərdə Dövlət Aqrar İnkişaf Mərkəzindən belə deyirlər. Bərdə rayonunun Xəsili kənd sakinləri artıq bir neçə aydır ki, əkdikləri pambığın subsidiya pulunu ala bilmirlər. Belə ki, onların keçən il əkib yüksək sentlərlə təhvil verdikləri pambığın subsidiyası səbəbsiz yerə gecikdirilir. Bizə şikayət məktubu ilə müraciət edənlər etiraf edir ki, subsidiya gecikdirildiyindən onlar növbəti pambıq əkinə başlamaq istəmirlər. Mən bildirərik, keçən il 2 hektar pambıq əkdim, özə çağırdım bir qonşuda mənim oğul uşağım yoxdur. Qohuma dedim ki, gəl məndən köməkli bu 2 hektarımı 20 pambıq eləyək. Gəldi məndən yoldaşdı, pambığı əkdi. 40 setinə də yaxın pambıq vermişəm mən. Onun da o istəki pulları 60 qəp, 65 qəpdən olanları qaydasında verdilər. Traktor nəzərdən adam haqlandaşı, düzgün təmin edərdə bizi pambığı becərdik. Amma bu 10 qəpik subsidiyanı ala bilmirik biz. Gedirik, deyirlər gedin, sabah gəlin, bir sün gəlin, narahat olmayın, təhsiz döyülsünüz, bəlkə sizi kimi 100-dən artıq adam var, veriləcək. Bax, belə biz umut deyirlər, ala bilmirik. Böyündə indi gəlib pambıq vədəsi çatıbdır, səpmək lazımdır. İndi mən nə deyim pambıq səpim? Böyündən belə səpə bilmirəm. Deyib pambıq yer hazırdır, pul almamış deyin, səpə bilmirik. Əmək haqqımızı vermirlər. 6 ildir pambıq əkirəm, hər iş qaydasında da gedib, bil amma pambıqımın subsidiyasını mən ala bilmədim. Orqanlara da, məntəqəyə də, kənd təsərrüfatına gedim, hərəsi bir söz deyir. O ona deyir, bu buna deyir, belə görə də qalmışıq bu vəziyyətdə. Nə qədər pulunuz? 650 manat. 650 manat puldur, ehtiyacımızda onu da ala bilmirik. Əkmisiniz görə növbəti pambıq? Əkmək istəyirəm, amma belə baxıram, neysə, yerinə ayrı şey vururum. Pambıq vurur, adamın gözü qırılır. Hər il əkirik, bir il də əkmişdik, keçənki yəni. 10 qəpiyini ala bilmirik. Müvafiq orqanlara da, lazım olan yerlərə də deyirik, günü-gündən yola verirlər ki, yəni bugün veriləcək, bu ay veriləcək, gələn ay veriləcək. Biz də gözləyirik, bu verilmirdi, heç kəsin ki verilməyəydi. Belə olur da, əlim ayağım soyub, pambığın da yerini çöndərib vurmuşam bostana. Yarsın, yoncu illəm, yarsın bostan. Bu dərdimizi kimə deyək? Kimə deyək? Bu ucu çiğit yerə səpilir, hələ bizim pul verilməyib, 10 qəpik verilməyib. Niyə? Bax, deyə, bu da yer. Arat eləmişəm, hazırdır ucu bostana.
Əlim təmiz soyuqdur. Mən 1-2 10 qəpik camat yerə çiydi səfər eləmə 10 qəpik ala bilməmişəm. Niyə? Amma bununla belə sakinlər onu da qeyd edir ki, pambıq əkini zamanı nə su, nə də texnika baxımından heç bir çətinlikləri olmayıb. Kənd sakinlərinin yeganə narazılığı isə subsidiyanın verilməməsidir. Məsələ ilə bağlı Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirliyi Bərdə Dövlət Aqrar İnkişaf Mərkəzi ilə əlaqə saxladıq. Qurumun maliyyə təsərrüfat sektorunun baş məsləhətçisi Vüsal Əliyev Xəsili kənd sakinlərinin bir qisminin pambığın 10 qəpiklik subsidiyasının ala bilməməsi faktına aydınlıq gətirdi. Həmin vətəndaşların ümumiyyətlə Bərdə rayonunda 80% vətəndaş pambığın, yəni 10 qəpiklik subsidiyasını indiyənə qədər almışdır və yerdə qalan bir qisim vətəndaşın almamağının səbəbi isə onların əkin bəyanları ilə, yəni bağlanan müqavilələrin öz adlarının uyğun olmamasıdır. Yəni belə izah edə bilərəm bunu. Bağlanan müqavilə başqa bir vətəndaşın adınadır, əkin yeri bəyan edilib başqa bir vətəndaşın adına. Bu uyğunsuzluq da tərəfimizdən indi qeydə alınır, araşdırılıb və yəni onların o alın qəpiyi ala bilməsinə əlaqədar məsələ araşdırılıb, obyektiv, yəni hər tərəfi şəkildə cavab veriləcəkdir onlara. Yəni onlar o subsidiyanı da alacaqlar. Ümid edək ki, Bərdə rayonunun Xəsili kənd sakinlərinin üzləşdiyi problem tez bir zamanda öz həllini tapacaq və zəhmətkeşlər gecikmiş əmək haqlarını ala biləcəklər. Bir elanı diqqətinizə çatdırmaq istəyirik. Binəqədi rayonu Məmmədəmin Rəsulzadə qəsəbəsi Aydınbəyov küçəsi ev 46 ünvanında yaşayan 1997-ci il təvəllüdlü Həmidzadə Həmid Romanoğlu 26 mart 2021-ci ildə yaşadığı ünvandan çıxaraq itkin düşüb. Həmidi görənlərdən 012-561-0202 nömrəsinə zəng edib məlumat vermələri xahiş olunur. Binəqədi rayonu Söyüdlük adlanan ərazidə yaşayan sakinlərin nəqliyyat problemi var. Kilometrlərlə məsafəni piyada qət edən şikayətçilər ərazilərinə avtobus xəttinin çəkilməsini istəyirlər. Evlərinə yetmək üçün avtobusa minsələr də yenə də kilometrlərlə məsafə qət etmək məcburiyyətində qalırlar. Binəqədi rayonu Firdovsi Vəliyev küçəsinin sakinləri artıq illərdir avtobus sarıdan problem yaşayırlar. Belə ki, onlar bir neçə kilometr yolu piyada yaxud taksi ilə getməli olurlar. 2002-də biz bura gəlib gəlmişik. Burada neçə il, deməli 18 il olardı. 18 ildir biz piyada bax belə geyib gəlməkdən. Palçıqda, qarda, pis gündə. Bir dənə avtobus elə bir günə ki, versələr, cəmaat üçün illaf yaxşı olar. Çox adamlar burada hamısı xəstə adamlardır, qocalardır, Qarabağ qaziləridir, veteranlardır. Hamısı burada zülüm çəkirlər, Allah and olsun. Sakinlərin sözlərinə görə artıq 30 ilə yaxındır ki, bu yolda marşrut xətləri fəaliyyət göstərmir. 2015-ci ildə yaşadıkları ərazidə 142A avtobus xətti fəaliyyətini bərpa etsə də, yolun dağınıq olması səbəbindən onun fəaliyyəti bir neçə ay sonra dayandırılıb. Uşaqlar məktəbə gedir. Piyada buradan ora 800-900 metrədir. Gedib gəlmək var. 20 yanvara marşrut yoxdur burada. Gedib düşürük avtovağzalda, oradan da minirik başqa avtobusa gedirik 20 yanvara. Hamı əziyyət çəkir. Biz xahiş edirik, kömək əlinizi biz odasınız. Soyuq qış aylarında ərazidə yaşayan məktəblilər və yaşlı insanlar üçün vəziyyət daha da acınacaqlı olur. Özüm sumkalı bax bu yolu bir gündə neçə dəfə gedib gəlirəm valla. Aparırım uşağımı. Palçıqda mən iki uşaqdır, körpəq o. Özüm neçə dəfə bu yolu gedib gəlirəm. Xəstələrimiz var, qazilərimiz var, şəhidlərimiz var, küçəmizin hamısı. Yəni, qocalarımız, cavanlarımız var. Hamısı zülüm çəkirik. Hamı zülüm çəkirik. Heç nə, marşrut istəyirik. Ya da ki, bizim özümüzə, küçəmizə nəsə bir marşrut versinlər. Bilək ki, biz nəyəsə gedib gəlirik. 3 kilometr, yarım, 4 kilometr biz piyada gedirik. Əhali piyada gedir. Mən də hardasa 2 kilometr. Şəxsən mən evimə 2 kilometr tərtəmiz. İndi isə sakinlərin tək istəyi yaşadıqları əraziyə avtobus xətlərinin buraxılmasıdır. Məsələ ilə bağlı Bakı Nəqliyyat Agentliyindən bildirildi ki, Bakı ətrafı kənd və qəsəbələr üzrə sərnişin daşımanın yaxşılaşdırılması prioritet məsələlərdəndir. Bu çərçivədə paytaxtın ətraf kənd və qəsəbələri üzrə təhlillər aparılır və bu təhlillər daha çox daxil olan vətəndaş müraciətlərinə əsasən həyata keçirilməkdədir və çox yaxşı olardı ki, həmin bu yaşayış massivinin sakinləri də Bakı Nəqliyyat Agentliyinə müraciət etsinlər və onların müraciətinə uyğun olaraq həmin ərazidə də marşrut xəttinin təşkili və yaxud da mövcud hər hansı bir marşrut xəttinin həmin istiqamətdən hərəkətin təşkili ilə bağlı təhlillər aparılacaq. Təbii ki, ərazinin yol infrastrukturunun vəziyyəti imkan verərsə, həmin ərazidə vətəndaşların, sərnişinlərin ictimai nəqliyyatdan istifadəsi ilə bağlı məsələ müsbət həllini tapacaq. Sakinlərə Mais müəllimin dediyi kimi Bakı Nəqliyyat Agentliyinə rəsmi müraciət ünvanlamaqlarını tövsiyə edirik. O zaman problemləri də öz həllini tapmış olacaq. Bugünlük və bu həftəlik bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza və qaynar xəttimizə göndərə bilərsiniz. Hələlik!